Salamanca dostlar, necəsiz? İkinci blok. Bilməm dəqiq hələ yemək vlog olacaq, yoxsa prosta şəhər gəzinti turu. Amma vlogdur da. Aman, aleyküm salam. What the fuck? Çində gəzən yerdə belə. Bu arada mənim qaldığım rayon sırf kargoların məşhur olduğu yerdir. Plus turistlərin çoxsu da bura gəlir, amma sırf Sovet ölkələrinin turistləri. İşte ona göre burada Uyğur türkləri də çoxdur. Çünki Qazaxlar, Qırğızlar, Azərbaycanlılar, türklər falan bunlar da çoxdur burada. Ona göre Uyğurlar üçün ideal bir yerdir. Və bir şey daha, buranın quzusu çox, amma çox yumuşaqdır və ləzzətlidir. Ləzzət doludur. Və muhabbetlərin səssizliyi məni hələ də əsəbləşdirir. Çünki naşıqda gedirəm, bir də görürəm düz bölümdən muhabbet keçirək. Necə sakit qalıb? Heç nə acam sadəcə. Hələ durandan heç nə yeməmişəm və səhər duran kimi necə heç seçmir inşallah pisdir. Hal-hazırda gedirəm buranın Targovu kimi olan bir yerinə. Yəni Targovun əvəzləyicisi amına qoyayım. Amma sırf özünkülər daha çox olurdu. Yəni dünən gecə orada gəzəndə xarici bir-iki dənə gördüm. Bir şeydən sizə əmin eləyə bilərəm ki, uzun bir yürüyüş olacaq mənim üçün. Axatom olsa şəkili düzəldib göstərəcəm. Neçə vaxt yürüyürəm. Buradan oraya hardasa 2 saata yaxın. Amma öyle dayana, ora-bura baxa. Çox möhtəşəm bir park var burada. Gündüz vaxtı birinci dəfədir buradan keçirəm. Bunun giriş puludur, pulsuzdur bilmirəm. Ümid edirəm ki, pulsuzdur, bilmirəm. Girsəm, çəkəcəm. Girdim və cidden çox gözəldir buralar. Yeni parkın gözəlliyinə baxın. Və hə, orada dinozavr var. Orada suka dinozavr var. Rəşidin dinozor taşıyağı mahnısı arxa fonda çalınacaq bir ehtimal burada. Ağ dinozavr, blять. Tərpən bir daxı bir yağdan. Tərpən zaytkan qutardı sənin. Çəkmək olmaz. Ha, fuck. Tərpən də ola. Budur o. Gedirik. Orada çox gözəl gotik bir bina var. İşte onun yanına getmək olurmu, olmurmu bilmirəm. Desən, aha, oradan yol var. Yanını göstərim karaço. Oradan işte gedirəm və o binaya istəyirəm getmək. O bir tərəfdən olmalı. Gedək kruqluyaq da ümumiyyətlə. Bizə nə gedir ki? Ona görə davam. Təsadüfən muzey kimi bir yerə girmişəm. Daşlardır. Daşlar muzeyi. Hər cürə daş var. Hələ də Çin dilini öyrənməmişəm deyə. Məcbur. Sadəcə baxıram. Və önəmli. Bu saza oxşuyur. Okay. Wow. Oh shit. Bütün kristal yığanların nəzərinə. Ametist deyil, bilirəm, amma yenə də. Bu yəqin o vaxt ki, yeyib içmək sol deyir, yoxsa odur, bilmirəm. Daşları yeməklərə oxşadıblar. O şey, gürcü xəncərinə oxşuyur. Sarımsaq da oxşuyur, o heç amma gürcü xəncərinə də oxşuyur. Çox qəşəngdir bura. Adam var, ona görə bu qədər yaxın gələm. Üstündə başım meymun var. Ne deyirlər bilmirəm. Bəlkə də Sanvu Kongo onun altında bastırmışlar. O bastırdı dağı. Bunlar ise öpüşən gənclər. Cəmaatın asfaltısı var. Bunu eləməliydim, üzülürsən uşaqlar, amma bunu eləməliydim. Orada əjdaha formasında var da ağac. Oxşuyur əjdahaya məncə. Ya bura çox yaxşı yerdir. Bayağı huzurludur. Və necəsə kamera yoxdur. Bunun üstünde nəsə yazmışlar.
Bura daş qoyanın falan yer. Hey yo. Hey yo. This stone is playing too much, man. The fuck you trying to do? Bu da hansı heyvandır? Çox şaşırdı. Yenə də daş. Bu başqa otaqdır. Bunlar satılır. Aha satılır. Amma baya baha satılır ha. Yəni çox baha satılır. Gərgədan, fuck. Fun fact, gərgədan ən sevdiyim heyvandır. Bir gün gəlib bunu alacağam özümə bəlkə də. Kung Fu Panda yadıma düşdü. Damn. Çox qəşəngdir hamısı. Nəysə, satılan çoxsu icazə vermirlər video falan çəkməyə, məhsullarını. Səbəbi də odur ki, burada gördüyün hər şeyi internetdən daha ucuz tapa bilərsən. Pinduoduo adlı bir platformalar var, belə deyək. Və çox rahat platformadır. Yəni bu əndəki köynəyi oradan almışam, ayaqqabımı oradan almışam. Çox da ucuz qiymət almışam. Amma ona görə çox satıcı qoymur. Sən особенно molların içində, turistlər olan mollar falan. Çünki bəhanə olaraq deyirlər ki, bu mənim dizaynımdır, dizaynımın oğurlanmasını istəmirəm. Amma necə deyirlər, bəhanəvisi kimsənin. Çünki dizayn deyil. Bilir ki, sən onun şəklini çəksən, tapassan rahat internetdə onun, çox ucuzlar. Və budur o çatdım. Bir saat sonra yenə də bilmirəm. Çünki kayfla gəzirəm, yavaş gəzirəm. Ah shit. Orada mall kimi bir şey var. Metro mall. Ha, mall imiş zaten. Qəşəng, zor. Belə bir şeydir. Girəyən artıq. Yetim gəldiyincə mənə soxuşdurmaya çalışdı spreyi. Blять, bu sprey amına koyayım da yəni. Təmizləyici sprey kimi bir şeydir. Prosta bilmirəm, burada içəridə kimsə mənə deyəcək, kameranı yığışdır, yoxsa yox. Baxaq da görəyim nə temadır. Qulağımı deşdirməyə. Çox ucuzdur və burada çox maraqlı piercinglər var. Böyük ehtimal elə bura tatu eləməyə də gələcəm. Molda. Molun içində qulağımı deşdirirəm. Zor. Həyecanlıyam, hə. Özü bayağı həyecanlıyam. Görək də nətər olacaq. Oğlum, ürəyim ciddən tez atmağa başlayır. Bak, görəsən ağırlacaq. Ağırtmalıyız hocam, prosta neçə müddətli ağırlacaq. O maraqlıdır və burada uzatma, amına koyacağım seni. Lan, şöyle bu. O. Mən daha çox şey gözlüyordum. Ağırız. Yey, artıq sığam var. Yeməyə maraqlı etsin, tapmadım. Yəni bu arkada gördüyünüzdə falan bağlı deyir. Ona görə düşürəm indi aşağı, görək necə olacaq. Və budur o. Targovun ortasındayıq bura. Gəzirəm. Rus məhsulları yenə də gözlüyün düşmür hələ ki. Russian. İçəridə tuşonka zat satırlar. Gedir. Prosta boş. Niyə bilmirəm. Və hə, yenə moldayam. Hələ də Targovudayım, hələ də gəzirəm və Yaponiya hatırladan bir şey var burada. İşte güya 3D'dir bu. Güya oradan çıxır. Nə bilim, oxşatmağa çalışıblar ən azından. Gəlmişəm hara küçələrdə yürüyürəm. Çox maraqlıdır ki, bax 20 metr o tərəfə səs-küy idi. Başdan ayağa cəmaət, bilin, çox həyat qaynaşır falan filan. Amma burada çox sakit. Çox rahat. Qızıl orta yoxdur burada.
Burada ya çox səs-küylüdür hamı, ya da çox sakitdir hamı. Sakit balaca bir yer gördüm. Kozi bir yeri görən kimi çalışıram və Ice Americano istedim, içdim bomba kimi və mənə belə bir sample verdilər. Nədir bu? Cold brew'dur. Amma viski dadıyla. Amma içində viski yoxdur. Kafe deməciklərinin özlərində viski dadı var. Çox mükəmməl bir şeydir. Çok sevdim ben bunu. Bak, görürsen ya yeni bağımlılık yaptı bak. Ve budur o. Geçen videodaki kafeye yeni geldim. Bu defa servisdə sipariş verdim. Balıq qulağı sipariş verdim. Yeni buzu sipariş verdim. Gözləyək. Gəlsin. İtak sərtişə gəldi. Budra. Yəni həmişə bunun dadına baxmaq istəmişəm onsuz da. Sadəcə birdən gözləntim qırılar. Ona görə qalmışam. Mən duzlu bir şey gözləyirəm. Yəni uşaqlıqdan əqrəbin dadına baxmışam. Onun əti ət deyil idi. İçində elə bir axışqan bir maye idi, karamel kimi. Hello. Hey, how are you? Yaşay, balıq qulaqlarımız da gəldi. Amma bu dəfə istəyirlər. Bunların soyuğunu yemişəm burada. 3 kilo olanda ona görə yox ya. Gəl elə soyuğunu deyirdi. Bu dəfə şeyin nədir onun məsləhətinə uydum, ona görə sifariş verdim də. Deyirsiz ki, dadına baxış, ürəyimiz sıxıldı. Okey, baxıram. Tak. Birinci götürmə başımı. Gözlədiyim bir şey, gözləntilərim qarşılanmadı. Belə deyək. Gözləntilərim heç özdə qarşılanmadı. Niyə də Allah? İçi boşluq vardı bunun, ona görə bunu atıram. Bəlkə götündədir dadı. Qanadları çox şeydir, qalğızıdır, ağızda. Bir də elə his var ki, indi elə bil diriləcək də ağ. Ümumiyyətlə mənim əslində insektofobam, istənilən böcəklərdən qorxuram. Amma nə bilim, blət, çox qəribədir, qorxduğun şeyi yeyirsən. Götündə də özəl bir dad yoxdur. Paramı çöpə atmış kimi hiss edirəm. Hər sərkəni daha yeməyəcəm. Bəlkə zapiskan qurarsam və mən 2 kilo olsam yiyərəm. Çünki dadı yoxdur abi. Cidden dadı yoxdur. Neyse, bizim balıq qulağımız. Burada ət daha çoxdur. Pişmiş biber. Biberini çəkdirəyim. Belə bir şeydir. Əti bax buradadır. It's dripping. Oğlum. Bak burada petruşkanın tadı var ha. Yeri var özde bayağı. Okey. Bunu da sevdim. Ama bunun soyuq versiyasını daha çok sevmiştim. Yine de değilim. Ve diyeceğim de. Ona görə qoy bu soysun. Mən hələ də quzunu gömüm. Mən başqa da nəsə demişdim. Yadımda deyiləm. Gəlim prosto menüdə seçdim. Cavab. Bir dənə çay yeyirəm. Bu dəfə tam atıram. Amma yox, bunun özünün götü yoxdur. Rəxidsən sən. Qıyamam. Xırçıltılıdır ama boş xırçıltılıdır. Yani simsika yemək daha məntiqli gəlir ki bunu yeməkdə. Bunun içində protein var mı yoxmu?
Buranın sahibəsi. Mən görünüz sevimli qadın. Hər dəfə bura gəlim, daxuya yeyirəm, daxuya yeyirəm, gedirəm. Bu arada ben belə bir zibil qabı olur hər stolun üstündə. Hər dəfə təzələnir yəni. Çox rahat, çox profesyonel. Tam simit qalıb yeyəcəklər. Zencefil. Sevirəm zencefil. Ama zencefilin dadına heç keçməyib. Boş-boşuna şey deyil. Bir də bu kameraya baxmağı öyrəşsəydim. Özümə baxıram video çəkəndə. Kameraya yox. Yeyib qurtardım, çıxdım. Gün də zaten bitmək üzrədir. Çünki sabah səhər tezdən oyanmalıyam. Bilirəm, çox detallı deyil, şəhəri çox çəkmirəm. O yan, bu yan. Amma you get what you want. Yəni sadəcə kommentlərdə bildir ki, nəyi daha çox istəyirsən. Yenə də əgər videonun axırına qədər baxdınsa, hal oldu. Təbrik edirəm. Vaxt bitirdim. Zarafat edirəm. Sadəcə yox. Fəlsəfi danışıqlar üçün ayrı bir video seriya başlatmaq istəyirəm. Bunu da bilir. Yəni başladım mı, başlatmayım mı? Sadəcə yeməyimi görmək istəyirsən, yoxsa daha çox şəhəri görmək istəyirsən, hamısını bildir. Rahat ol. Komment yazmaq istəmirsənsə mənə promoyu yaz. Instagram zaten Brutonit. Hər yerdə Brutonitəm. Özündən müğayət ol. Əgər yemək yeyə bu videoya baxırdınsa nuş olsun. Səhər hissəsində ürəyin bulandısa sənin problemindir, üzr istəməyəcəm.